İyulun 16-sında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində aktiv döyüş əməliyyatları nəticəsində şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əskər İsmayılov Nazim Əfqanoğlu dəfn edilib. Şəhid doğulduğu Ağstafa rayonunun Çol Xəlifəli kənd qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, iyulun 16-sı səhər saat 05:45-dən başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində aktiv döyüş əməliyyatları keçirilir. Hazırki vaxta dək davam edən döyüşlərdə düşmənin 20-yə yaxın canlı qüvvəsi, bir zirehli texnikası, bir radioelektron mübarizə vasitəsi, döyüş postları və dayaq məntəqəsi bölmələrimizin sərras atəşi ilə məhv edilib. Döyüşlər zamanı Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əskər İsmayılov Nazim Əfqanoğlu şəhid olub. Allah rəhmət eləsin.